Salam, əziz xalqım. Bugün biz, hər birimiz müsəlləh əskərik. Bugün Balayanlar, Paşinyanlar, Dövlətyanlar istədikləri yalanlar uydururlar. Amma buna baxmayaraq, əskərlərimiz, ordumuz irəliyir. Günü gündən, hər gün yeni-yeni torpaqlar azad olunur, şəhərlərimiz, kəndlərimiz nəhayət ki, azad olunur. Bu dediyim yanlar ağızlarına, ağıllarına gələn yalanları uydurub dünya ictimaiyyətinə çatdırmaq istəyirlər. Amma biz bir xalq olaraq, biz də bir yanda olmalıyıq. Bizim olduğumuz yan, xalqın yanı, ordumuzun yanı, Ali Başkomandanın yanıdır. Əslində müharibə təkcə müharibə meydanında yox, eləcə də belə deyək, informasiya məkanında gedir. Rusiyada yaşayan erməni milyarderləri yaxalarını cırırlar az qala. Yaxalarını cırırlar və bu müharibədə öz erməni terroristlərinə dəstək verirlər. Bizim milyarderlərin tam əksəriyyəti demək olar ki, susub bir neçə nəfəri istisna eləməklə. Nədir bunun səbəbi? Axı ay başımıza dolanım, siz bu xalqın hesabına sərvət toplamışsınız. Bu xalqın hesabına demək müəyyən bir mənsəbə çatmışsınız. Bugün xalq öz torpaqları uğrunda vətən müharibəsi aparır. Niyə susursunuz? Niyə ağzınıza su alıb dayanmısınız? Hələ bəşər tarixində görünməyib ki, bir ölkə ağır vətən müharibəsi aparsın. Onun içində bəzi tüfeyli sürüsü heç nə olmamış kimi keyf eləsin. Belə bir şey görünməyib. Eyni zamanda sözüm mənim xaricdə yaşayan, Avropa ölkələrində yaşayan bizim mühacir qardaş bacılarımadır. Bəli, onlar son günlər müəyyən addımlar atdı. Avropanın bir çox şəhərlərində etiraz piketləri keçirdi, nümayişlər elədi. Amma bu azdır. Yəni, mən nümayiş keçirdim, tutaq ki, Berlində gedib rahat oturum evimdə və gözləyim nə olacaq. Belə olmaz. Hər an, hər dəqiqə, hər saat bunu düşünmək lazımdır. Həm sosial şəbəkələrdə, həm eləcə də Avropanın ölkələrində dayanmadan etiraz aksiyaları keçirilməlidir. Bilirsiniz niyə? Çünki bizim işimiz haqqdır. Haqq uğrunda mübarizə aparırıq. Biz vətən müharibəsi aparırıq. Vətənimizin azadlığı uğrunda, işğal olunmuş torpaqların azadlığı uğrunda mübarizə aparırıq. Siz də bu vətənin övladısınız. Olmaz belə. Yəni, çox aktiv, aktivliyinizi artırmalısınız. Bugün birləşmək vaxtıdır. Bəli, biz çox deyirik ki, yumruq kimi birik, zərbəmiz bir nöqtəyə vurulmalıdır, bir hədəfə vurulmalıdır, bəli. Amma bu birlik əbədi olması üçün həqiqətən hamı dərk eləməlidir ki, o azad olan torpaqlar bizim hər birimizin azad olan bir bədəninin bir üzvüdür. Ürəyimizdir, qəlbimizdir, başımızdır, əllərimizdir. Onu hər kəs öz üzərində hiss eləsə, inanın ki, bizə qalib gəlmək mümkün deyil. Bugün müxalifət, iqtidar, bir tərəf, liberal, radikal, bunlar yoxdurlar.
Bugün bir xalq var, birləşmiş bir xalq var. Hətta mühacirət də yoxdur. Mühacirətdə də yaşayan insanlar, qardaş bacılarımız. Hamımız həqiqətən bir olmalıyıq. Özü təkcə yumruq kimi yox, bir döyünən ürək kimi. Erməni tərəfdə yalan, biz tərəfdə həqiqət. Mən elə belə demirəm ki, bugün həqiqətlə yalanın mübarizəsi gedir. Biz tərəfdə torpağımıza sevgi, digər tərəfdə bizə qarşı nifrət var. Mən elə belə demirəm ki, müharibə sevgi ilə nifrət arasında gedir. Nəhayət ki, biz öz doğma yurdlarımıza qayıdacaq. İnanın, bu ermənilərin və yaxud erməni ordusunun sonun başlanğıcı deyil, bu sonun özüdür. Çox aldanmışıq biz, yüzilliklər ərzində çox bunların hilələrinə aldanmışıq. Artıq yetər, artıq xalq da, bizim iradəmiz də birdir və xalqın enerjisi bu 30 ildə sinergetik enerjiyə çevrilib və nəhayət ki, özünə çıxış tapdı. O çıxış bizim torpaqlardır və Allahın köməkliyi ilə, ordumuzun köməkliyi ilə, xalqımızın və Ali Başkomandanın köməkliyi ilə biz öz arzumuza çatırıq, öz torpaqlarımızda yaşayacağıq. Kimin nə deməsindən asılı olmayalım. Allahın amanında olasınız. Allah'a ısmarladık, sen de beni yetiştirip kurdun.